Davul ve İzra. Salam hörmətli tamaşaçılar, qanun və icra verişi olaraq biz yenə sizinləyik. Bu günlər cəmiyyətimizdə, ətrafımızda insanları daha çox düşündürən alimentlərlə bağlı mövzu qoymuşuq. Alimentin artırılması, alimentin azaldılması, eyni zamanda sabit pul məbləğində ödənilən alimentlərin miqdarı ilə bağlı. Bundan əlavə olaraq da tərəflər arasında ümumi razılıq əldə edildikdən sonra sazişlə ödənilən müqavilələr və sazişi rədd edilmədiyi təqdirdə sazişin şərtlərinin ləğv olunması, bu məsələlərin çözülməsi ilə bağlı çox dəyərli ekspertlər dəvət etmişik. Hörmətli tamaşaçı, ilk öncə mən həmin ekspertləri sizə təqdim edim, sonra biz mövzumuza ekspertimizi bir yerdə qaydacağıq. Heyrət Qarayev, hüquqşünas. Kamilə xanım Quliyeva, hüquqşünas, eyni zamanda Vəkillər Kollegiyasının üzvü. Könül Hüseynzadə, hüquqşünas. Asif Şirinov, hüquqşünas. Leyla Cəmal, yazıcı. Hoş gəlmisiniz. Ümumiyyətlə, bu günləri ekspertlərimizə hüquqşünaslar daha çox təşkil edir. Ona görə də biz alimentlərlə bağlı bir cəmiyyətdə bizi və ətrafımızı düşündürən məsələlər bundan daha çox şikayətlər, ərzələr daxil olur. Bəzi vaxtlarda aliment ödənilməməsi ilə bağlı, eyni zamanda alimentin azaldılması ilə bağlı, alimentin artırılması ilə bağlı, saziş müqaviləsi tərəflər arasında bağlanır, şərtlər icra edilmədiyi təqdirdə bunun çözülməsi ilə bağlı. Ümumiyyətlə, Kamilə xanım, siz daha təcrübəli hüquqşünassınız. Sizin fikirlərinizi öyrənmək istərdik. Bəli, bu günləri ümumiyyətlə aliment məsələsi ilə bağlı məhkəmələrdə mübahisələr kifayət qədərdir. Mən yəni vəkil olaraq münasibətimi belə bildirə bilərəm. Qanunvericiliyimiz, yəni Ailə Məcəlləsi özündə alimentə dair, yəni valideynlərin uşaqlar qarşısında öhdəliklərini müəyyən etmişdir. Bu, təkcə aliment, vətəndaşlarımız aliment deyəndə təkcə bu uşaqları atalı valideynlərin uşaqlar qarşısında deyil. Burada nəzərdə tutulur qarşılıqlı olaraq həmçinin yetkinlik yaşına artıq çatmış uşaqların valideynlər qarşısında bir aliment öhdəlikləri də vardır. Digər öhdəliklər də var, ər-arvadın bir-birini saxlaması, öhdəliklər, alimentləri. Biz ən çox bu günləri təbii ki, valideynlərin uşaqları qarşısında aliment öhdəliklərindən yəqin ki, danışacaq. Bu aliment məsələsi müəyyən olunur tərəflər arasında aliment barəsində sazişlə. Müqavilə bağlayırlar. Həmin sazişə uyğun olaraq alimentin yerinə yetirilməsi razılığına əsasən. Razılığına əsasən müəyyən olunur. Əgər bu hal yoxdursa, demək artıq tərəflər alimentə dair məhkəmədə mübahisə aça bilərlər. Aynen. Yəni alimentin ödənilməsi məsələsi aliment barəsində sazişlə nəticədə bir də məhkəmə qərarı ilə, icra vərəqəsi ilə icra olunur. Yəni, ilkin olaraq bunları diqqətə çatdıra bilərəm. Aydındır. Ümumiyyətlə, bu alimentin artırılması, alimentin azaldılması, sabit pul məbləğində, eyni zamanda əmək haqqı yönəli alimentlərlə bağlı bəzi hallarda hüquqşünaslar, vəkillər bunları bilsə də vətəndaşlarımız bilmir. Ümumiyyətlə, Könül xanım, sizin təcrübənizdən qaynaqlanaq. Ümumiyyətlə, siz nə deyə bilərsiniz? Mən də salamlayıram sizə, mənim dəyərli ekspertlərimizi və ekran qarşısında bizi izləyən izləyicilərimizi və demək istəyirəm ki, proqramımızın baxımlı olması danılmazdır və insanların birbaşa maarifləndirməsinə xidmət edir və belə bir proqramda, verilişdə yenidən iştirak etdiyim üçün ekspertimi sizə təşəkkür edirəm. Sabit pul məbləğindən danışdıqda bildiyimiz kimi, deməli, Ailə Məcəlləsinin 75-ci maddəsinə əsasən valideynlər uşaqları saxlamağa borcludurlar. Və bundan başqa, deməli, uşaqlar və valideynlər arasında saziş olduqda, olmadıqda məhkəmə, deməli, valideynin birinin və ya hər ikisinin, deməli, onların gəlir, deməli, gəlirlərinin bir uşağa görə, deməli, üçdən biri və iki və daha çox uşağa görə isə, üçdən və daha çox uşağa görə isə alimentin yarısını müəyyən edə bilir. Lakin bu hallarda, deməli, bu demək deyil ki, yəni müəyyən olunan həmin miqdardan az və yaxud da aşağı ola bilməz. Bu, deməli, tərəflərin burada ailə və maddi vəziyyəti, eyni zamanda digər diqqətə layiq, deməli, məsələlər də nəzərə alınır. Heyrət müəllim, ümumiyyətlə siz təcrübəli hüquqşünassınız. Ümumiyyətlə bu alimentlə bağlı hər bir insanın icraatına yüzlərlə, minlərlə işlər olur. Yəni ümumiyyətlə belə hallarda azalma ilə bağlı, artırma ilə bağlı ümumiyyətlə istəyirsiniz də bir düşüncələrinizi tamaşaçılarla bölüşəsiniz.
Hər vaxtınız xeyir olsun. Mən də bizi izləyən tamaşaçıları salamlayıram. Həqiqətən də bugün müzakirəyə çıxılan mövzu çox aktual mövzudur. Keçmək istəyirəm sizin sualınızın cavabına. Demək istərdim ki, ümumiyyətlə, aliment əvvəla hansı qaydada tutulur və alimentin tutulması nə zaman başlanılır? Demək, bildiyimiz kimi, mövcud qanunvericiliyin tələblərinə əsasən, Könül xanım qeyd elədi, valideynlər uşaqların saxlanmağı borçludurlar. Eləcə də uşaqların saxlanmasının formasını valideynlər özləri müəyyən edirlər. Əgər valideynlərdən biri demək, uşağı saxlamazsa, bu zaman qarşı tərəf ər və ya arvad məhkəmə qaydasında alimenti, yəni pulu uşağı saxlamayan şəxsdən alimentin tutulması ilə bağlı müvafiq iddia ilə məhkəməyə müraciət etmək hüququ var. Qaldı ki, alimentin artırılması və azaldılması məsələsi, əgər cavabdeh şəxsin, yəni notariat qaydada saziş olunmarsa alimentin ödənməsi ilə bağlı, cavabdeh şəxsin gəlirləri qeyri-müntəzəm şəkildə olarsa, bu zaman və yaxud onun gəlirlərini müəyyən etmək mümkün olmarsa, sabit pul məbləğində alimentin tutulması ilə bağlı iddiaçı şəxs məhkəməyə müraciət etmək hüququ var. Bugünkü gündə də uşaqların saxlanılması üçün artıq bildiyimiz kimi 2017-ci il yanvar ayın 1-dən mövcud qanuna əsasən sabit pul məbləğində 136 manat 60 qəpik məbləğdə aliment tutula bilər. Aydındır. Ümumiyyətlə, Asim əmim, təcrübədən yararlanaraq insanlar, aliment institutu, alimentin sabit pul məbləğində, alimentin əmək haqqıya yönəlməsi ilə bağlı. Ümumiyyətlə, sizin təcrübənizlə, ümumiyyətlə, belə də ki, vətəndaşlar ilk öncə şikayət edən zaman, yəni nigahın pozulması ilə bağlı aliment tələb edən zaman siz ümumiyyətlə hansı yolu seçirsiniz? Əmək haqqıya görə, sabit pul məbləğində, yoxsa belə deyək ki, razılığı əldə edib saziş bağlamaqla? Əkbər müəllim, ilk öncə bu stüdyoda yenə hər birinizi salamlayıram. Dünya TV-nin tamaşaçılarına, burada ekspertlərimizlə bərabər onların hər birini salamlayıram. Çox sağ olun. Yenə də sizə uğurlar, gözəl bir mövzu seçmişsiniz bugünə görə də. Bilirsiniz ki, Azərbaycan xalqının bugünkü gündə o alimin tələbinə dair doğrudan da insanları mariflənməyə bugün böyük ehtiyacı var. Və çox sağ olun ki, belə bir mövzunu qoymuşsunuz. Çox sağ olun. Qaldı sizin sualınıza gəlincə, mən sizin nəzərinizə bir şey çatdırmaq istəyirəm ki, Əkbər müəllim, deməli, alimentin həmi əmək haqqına görə işləyən, əgər işçi, işləyən əgər işçilər varsa, əgər deyək ki, o işləyirsə aliment verən, orada onda onun əmək haqqından aid arayış məhkəmə zamanı arayış tələb olunur və bu arayışa müvafiq olaraq aliment alanın uşaqlarının sayına müvafiq olaraq aliment burada təyin edilir. Əgər uşaqlar indi bayaq təkrar eləmək istəmirəm, yəni uşaqların sayına uyğun, bir uşaq, iki uşaq, üç uşaq və s. olarsa, yenə qanunvericiliyə uyğun olaraq burada aliment bölünür. Əgər deyək ki, adam işləmirsə, bugün bu Azərbaycanda bilirsiniz ki, işsizlik mövcuddur və çoxu da işləmir və belə olan halda deyək ki, mən aliment vermək istəmirəm, alimentdən imtina eləyir. Amma bu belə deyil, məhkəmə qaydasında, yəni, qarşı tərəflərdən ya uşağın anası, ya atası kimsəyə məhkəməyə müraciət edilən, iddiaçı məhkəməyə müraciət edilir və bu zaman onun işləyib işləməməsindən asılı olmayaraq onun evladının saxlanması üçün qanunvericilikdə nəzərdə tutulmuş minimum uşaqların yaşanma həddinə, yəni bəx, mənim çox gözəl qeyd elədim, 2017-ci ildə bizim büdcəni təsdiq olunarkən minimum yaşayış həddi müəyyən olub uşaqlar üçün və bu da təyin olunur. Aydındır. Ümumiyyətlə, Leyla Cəmal, siz 4 hüquqşünasının çevrəsindəsiniz, siz evlədəki ictimaiyyətin nümayəndəsi Ziyalı, gözəl yazarımız. Ümumiyyətlə, alimentlərlə bağlı valideynlər ki, bu və digər formada ödəmədən yayınır, xanımlara travma yaranır. Bəzi vaxtlarda xanımlar icra mərhələsində icra şöbəsinin qapılarını döyməkdə davam edir. Ümumiyyətlə, siz bir ziyalı olaraq düşüncələrinizi necə paylaşarsınız? Əvvəla xoş gördük bu mübarək cümə günündə sizi təkrar, bizim tamaşaçıları salamlayıram, bizim burada dəyərli qonaqlarımızı salamlayıram. Əvvəla onu bildirim ki, çox təəssüf eləyirəm ki, bugün yaraşmayan şəkildə boşanmaların sayı artmaqda davam edir və ən dəhşətlisi də budur ki, bu adiləşib, artıq adi bir hal alıb. Amma mənim düşüncəmə, mən ictimai fikri bildirirəm, burada bizim dəyərli, gözəli quşnaslarımız var. Mənim ümumi fikrim odur ki, boşanmanın səbəblərindən,
asılı olmayaraq, şəklindən asılı olmayaraq, ortada evlat varsa, mütləq şəkildə imkan çatdığı qədər həm ata, həm ana evladın mütləq düşünməli haqqını ödəməlidir. Çünki haqqı ödənilməyən hər bir evlad gələcək üçün çox dəhşətli bir varlıq şəklində böyüyür, cəmiyyətə çox yararsız bir varlıq əmələ gəlir, heç haqqı ödənilməyən bir evlad. Fərqi yoxdur, qədərindən, bəlkə imkanı nə qədər çatan var, bunların təbii ki, hüquqi şəkildə formaları var. İmkan çatdığı qədər evladı mütləq, mütləq şəkildə haqqı. Amma bu imkana baxmır da, mən hesab eləyirəm ki, bu imkandan asılı, yəni bu imkandan baxmır. Əgər olmayan yerdə o hardan? Yox, evlad sənindirsə, sən saxlamalısan. Hansı mütləq, mütləq. O belə sənlə yaşasaydı da sən onu saxlamalıydın. Əslində biz elə eyni sözü deyirik. Amma alimentin veriniz. Bir əlavə eləmək istəyirəm, bayaq bu sualınıza, yəni, hörmətli ekspertimizin bu işsizliklə bağlı hal-hazırda, yəni, elə bir zamanədə, dövrdə yaşayırıq ki, işsiz yaşamaq demək olar ki, qeyri-mümkündür. Və şəxsin artıq mən işsizəm deyib, alimenti qəsdən ödəməməsi artıq üzürsüz səbəb kimi qəbul olunmur. Bildiyimiz kimi, yəni, dövlət məşğulluq orqanları var ki, həmin şəxsin hüququdur ki, getsin orada qeydiyyatdan keçsin, yəni qeydiyyata dayansın ki, mən, yəni işsiz kimi və ona ayrıla, yəni onun ixtisasına uyğun ən azı iki iş təklif olunarsa və şəxs orada işlə təmin olunmadıqdan sonra, deməli, ona ayrılacaq müavinətdən də eyni zamanda da uşağa, deməli, alimət kimi tutur. O bəha, işsiz bilirsiniz, bugün boşanır, üzr istəyirəm, ailəni alır, evlənir, iki uşaq olur, bir uşaq olur, amma onu saxlamaqdan boşanma anı gələndə deyil, mən işsizəm. Bir məsələ mənə demək istəyirəm, elə çox istəyirəm. Bəli, bu alimət deyəndə artıq... Siz hüquqşünas kimi deyəcəyiniz sözə milyonlar insanları qulaq asdır. Yəni, bunlar bizi dinləyir, sabah bizi ərzəni müraç edəcək. Deyir ki, Kamilə xanım, Heyrət müəllim, Könül xanım, Asım müəllim hüquqşünas olaraq bu ifadəli işlədə xarşı bizə kömək edir. Yəni, deyəcəyiniz sözlərə daha da qanunverici baxımdan məsuliyyət daşırsınız. Bəli, indi məsuliyyət daşırı əlbəttə həm bu bizim vəzifəmizdir, işimizdir ki, yəni biz onlara yüksək səviyyəli hüquqi yardım göstərək. Söhbət indi burada vurgulandı, məsələnin mahiyyəti ondan ibarətdir ki, hər bir valideyn uşaqlarını saxlamaq onun vəzifəsidir. Bu hüquq deyil, vəzifədir. Valideynlik hüququdur. Həm də burada söhbət ondan getmir ki, artıq nigah pozulubsa aliment öhdəlikləri yaranır. Xeyr, demək, aliment öhdəlikləri istənilən anda tərəflərdən, yəni adətən təbii ki, ananın yanında olur. Görbə uşaqlar, az yaşlı uşaqlar, ana uşağının saxlanması üçün alimentin ödənilməsi barəsində əri ilə saziş bağlaya bilər və yaxud da ki, bu yoxsa məhkəmə müraciət edə bilər. Yəni, nigahın pozulub-pozulmasının asılı olmayaraq, bəli, boşanmadan da, yəni bu aliment ödəməlidir. Mən də əlavə edim ki, demək, bir məsələ ilə bağlı, yəni mənim təcrübəmə də belə bir hal olub. Ümumiyyətlə, aliment iddiası ilə bağlı məhkəmələrdə gedən proseslər zamanı, yəni cavabdeyin maddi vəziyyəti də nəzərə alınmalıdır. Bəzi hallarda, məsələn, əmək haqqı 150, 200 və yaxud da 300 manat təşkil edən, yəni cavabdehlərlə bağlı alimentin tutulmasına dair demək, sabit pul məbləğində qətnamə çıxarırlar. Hesab edirəm ki, buna da yol verilməməlidir. Niyə görə? Çünki əgər... Mən bir şey əlavə edeyim. Bəzi hallarda görsünüz, məhkəmə çəkişməsində bizim atalar, yəni aliment ödəyən əksər hallarda valideynlərdən ata tərəf olur. Əfsus olsun ki, valideynlər şüurlu şəkildə əmək haqqlarını gizlətməklə məşğuldurlar. Gedirlər hər hansı bir MMC-də fəaliyyət göstərir, 700-800 əmək haqqı aldığı təqdirdə 150 manat, 200 manat civarında belə bir şeylər gətirirlər. Yəni, bunu da nəzərə almaq lazım. Elə hallar da ola bilər, amma yenə deyim ki, amma real hallar da mövcuddur ki, yəni cavabdə şəxs həqiqətən də əmək haqqısı azdır, amma isə ondan sabit pul məbləğində 100-130 və yaxud daha yüksək məbləğdə alimentin tutulması bağlı qətnamə çıxarılandan sonra bu artıq icra mərhələsində böyük problemlər yaradır. Həm tərəflər arasında ümumi şikayətə səbəb olur bu məsələ və ümumiyyətlə, yəni məsələyə görə... Yəni, alimiyyətlə bağlı məhkəmə təcrübəsində ağla batan bir anlayış, yəni hakimlə daxili inamına və ödəyəcək məbləği nəzərə alır. Real, bəli. Məsələn, bugün Azərbaycan bölgələrində, əyalətlərdə 80 manat, baxmaraq ki, minimum əmək haqqı ilə hesabla götürür, 136 manat 60 qəpik, amma bugünlər Azərbaycanın bütün bölgələrində 100 manat, 90 manat, 80 manat. Məhkəmə icra, məhkəmənin hakim
işə baxan hakiminin araşdırmasından, onun o işə necə yanaşmasından, o işin araşdırmasından ilkin problem yaranmasın deyir. Bu ilkin sənədlər ki var, indi gəlib mən deyə bilərəm ki, mən bu qədər pul alıram. Onun deyək ki, müəyyən sənədlər var, toplamalıdır, bunun torpağı var mı? Bu fermer təsərrüfatından məşğuldur mu? Deyək ki, regionlardan götürür. Görünməyən biznes də var da. Bəli, görünməyən. Bunu bilirsiniz nətər? Bu bunu davam edir də, bunu araşdırmaq olar, müəyyən eləmək olar ki, həqiqətən də bu cavabdeh şəxs, yəni real aliment ödəyə bilərmi? O çətinlik nə yaranır? Bir var məhkəmə qətnaməsi qəbul olunana dək, yəni orada məhkəmə qətnaməsi qəbul olunana dək müəyyən olunur cavabdehin belə deyək borclunun maddi vəziyyəti, maddi durumu, gəlirləri. Məsələdə məhkəmə icazə ərzə qəbul olunduğunda bir ay müddətinə baxılır. Ona görə də orada araşdırma heç vaxta getmir. Gəlirləri müəyyən olunur. Bir də ki hansı ki təmin olacaq uşağın, yəni o aliment alacaq uşağın o əvvəlki yaşayış vəziyyətinə uyğun bir aliment maksimal səviyyəsinə uyğun aliment müəyyən olunmalıdır. Müəyyən olunduqdan sonra gəlir bu icra mərhələsində. Qazax rayonundan zəngimiz var. Lara xanım, zəhmət əlaqə saxlayın. Alo, hər vaxtınız xeyir. Salam mələküm, buyurun. Alo. Salam mələküm, buyurun. Alo. Buyurun, biz seçilirik. Alo, hər vaxtınız xeyir. Buyurun. Mənim uşağım əlildir, ikinci qrup əlildir. İşə qadir olmayan bir uşaqdır, lav bəkardır. 55 manat pensiya alır. Onun uşağı var, ayrılıblar. Lal və kardı, həm də nevrozu. 3 ay mənim yanımda oturub, çıxıb gedib qız. Ki, kənddə yaşamıram. Bakıda yaşayıram. Mən gəlsin, Bakıda yaşayaq. Bununla əlaqəli ayrılıblar. Aliment 55 manat pensiya alır, 50 manat kəsilir. Bu uyarlıdır mı? Aydın məsələ xanım, ümumiyyətlə, çox sağ olun sualınıza görə, ümumiyyətlə, mən öz subyektiv fikrimi söyləyəcəm, digər ekspertlərdə inşallah şərait yaradacaq fikirlərini söyləsin. İstəyir əlil ol, istəyir birinci qrup, ikinci qrup əlil. Əgər sən evladın varsa, atasansa və ata kimi vəzifə və hüquqlarını icra eləməsən, mən dövlətdən təminat alırsansa, onun bir qismini övladına vermək heç də sənin yaşayış səviyyənə aşağı salmaq üçün əsas deyil. O ki, qaldı alimətlə bağlı məhkəmə qətnaməsində müəyyən olunmuş. Məhkəmə qətnaməsi araşdıran zaman həmən bu valideyn qeyd elədiyi ikinci qrup 50 dəyəqə nəzərə alınıb. Həmən tutulan pulun məbləği də nəzərə alınıb. O ki, qaldı valideyn, uşaq seçmə hüququ bir gün olsaydı, bəlkə burada olanların birini valideyn seçərdi həmən uşaq. Amma bugün seçmə hüququ heç kəsdə olmadığı üçün valideyn heç kəs seçmir. Bizim deyək ki, belə deyək ki, özümüzün evlatlığımızı, biz evlatımıza baxmalıyıq. Buyurun, nəsə gəlməsin. Göstərdi ki, yəni o istəyir ki, bu alimenti ödəmək, yəni ödəməlidir, ödəməli deyil. İndi birinci qrup dedi, bilmirəm, o ikinci qrup dedi. Yox, orada qanun verilirsə, məhkəmə qərar çıxardarkən, təqdim edirsə ki, tutaq ki, birinci qrup əlildir, ya ikinci qrup əlildir, burada məbləq nəzərə alına bilər, bir az götürülə bilər. Amma icra mərhələsində, doğrudan da müəyyən olunsa ki, ağır xəstədir, şikəsliyi var və ilər və s. onda borçlunun məhkəməyə müraciəti ilə məhkəməyə o müraciət etməlidir ki, doğrudan da bunun maddi vəziyyəti, durumu çox ağırdır, ağır xəstədir, orada dəqiq göstərilib bu şikəsi və ilər və s. Həmin halda məhkəmə onu, həmin alimenti əgər onun iş qabiliyyəti varsa, bu üzr istəyirəm, deyəsən, dedi ki, qulağında karlıq var. Karlığın, mən üzr istəyirəm, yəni yox, hamı bilsin ki, yəni burada qulaqdan kardısın, bu əldən qüvvətlidir, bu fiziki cəhətdən işləyən bir insandırsa, işləyib evladı onunla qalmış olsaydı, deməli evladını bu qazanıb gətirib evladını yedirtməli idi. Xanımın sualına mən də bir cavab vermək istərdim. Ümumiyyətlə, ikinci qrup əlil o demək deyil ki, tam fəaliyyət qabiliyyəti yoxdur. Bir, ikincisi də, yəni artıq ikinci qrup əlil 50 manat səhv eləmirəmsə məbləğdə dedib pensiya alır. Həmin məbləğin 70%-nə yönəlilməlidir icra mərhələsində və orada qalıq borc qalır və qalıq borcunda ödənilməsi üçün icra məmuru, demək ki, rayon məşğulluq mərkəzinə təklif verir. Əgər ikinci qrup əlildirsə, demək ki, həmin məşğulluq mərkəzində cavabdeh borclu şəxs qeydiyyata durur və bu zaman bir müddət sonra əgər iş varsa, məşğulluq mərkəzindən cavabdeh şəxs müvafiq işlə təmin olunur. Bu alimentin artılması ilə bağlı, azaldılması ilə bağlı ümumiyyətlə, qanunvericinin tələbi necədir? Ailə Məcəlləsinin 112-ci maddəsi bütövlükdə bu, deməli, alimentin dəyişdirilməsi, burada həm azaldılması, həm artılması var. Eyni zamanda alimentin ödənməsindən azad edilməsi də təsbit olunur. Və tərəflər, əgər alimentin, deməli, qətnamə qəbul olunana dək, yəni tərəflərdən birinin
deməli, onun vəziyyətini ağırlaşdıran, yəni maddi burada həm ailə vəziyyəti, eyni zamanda digər diqqətə layiq hallar nəzərə alınmaqla tərəf müraciət edərək alimentin azal ona yəni qətnamə çıxandan sonra deməli tətbiq olunan, yəni müəyyən olunan deməli alimentin azaldılması və ya artırılması ilə bağlı müraciət edə bilər. Yəni şikayətini verə bilər. Bugünkü bizim verilişimiz elə günə bir təsadüf edir ki, sabahdan bütün dünyada bütün möminlərin, bütün insanların Ramazan bayramı, oruçluq bayramı gəlir. Mən efir vasitəsilə bütün dünyada yaşayan mömin bazı qardaşlarımızı, eyni zamanda müsəlmanları təbrik edirəm. 11 ayın sultanı olan Ramazan ayının gəlişi münasibətilə xalqımızı, dövlətimizi, millətimizi təbrik edirəm. Allah Taala bütün dünyada oxunan duaların fəzilətini bizim xalqımıza, dövlətimizə, millətimizə yazsın. İnşallah Allah Taala bu Ramazan ayında dövlətimizə, millətimizə əmin-amanlıq əta eləyər. İnşallah xoşbaxtlığımız olar. Biz də insanlar kimi, bəzi insanlar kimi bu ayda Allahın bizə verdiyi qüdrət və kəramət nəticəsində biz də çalışaraq oruç tutarıq. Bütün oruç tutanları təbrik edirəm və uğurlar dilirəm ki, Allahın bugünkü bayramlarında, yəni yer kürəsində bütün müsəlmanların ən əziz bayramı olan Ramazan bayramı axıra qədər oruç tutarıq. Sizə də təbrik edirəm. Buyurun, təşəkkür edirik. Bir dənə telefon zəngimiz var, İsmail rayonu zəngimiz var. Lara xanım, zəhmət olsa əlaqə saxlayın. Xoşursan qızım. Buyurun, biz seçdirik xanım. Eyvə yoxdur, telefon ələqəsi yarım. Leyla? Bəli. Cəmal. Siz ictimaiyyətin nümayəndəsiniz. Bugün hüquqşünaslar sözlərini deyirlər, yəni fikirlərini söyləyirlər. Ümumiyyətlə, siz necə təsəvvür edirsiniz? Ailəniz ola və həyat yoldaşınız sizə aliment verməyir, uşağı tək dənə saxlayasınız və bəyəm qayğılarınız, problemləriniz olar. Siz bir ana kimi nə fikirdə düşərsiniz, nə inəyərsiniz, nə mücadilə edərsiniz? Yəni bir anlıq o insanları yaşayaq. Bir anlıq o insanları yaşayıq. Mən indi hələ ki evlat sahibi deyiləm, hələ sahibi deyiləmiş olaraq. Yəni, qələm əhli olaraq, yəni insanlar o bazı yaşayırsınız, hə? Mütləq müraciət eləyərdim, haqqımı tələb eləyərdim. Ayrılsaq da, ümumiyyətlə ayrılsaq da, ayrılmasaq da, ikisi bir evdə yaşasa belə evladın mütləq haqqı ödənilməlidir. Telefon əlaqəmiz var, onun əlaqəsi. İsmaildən Pəri xanımdır. Buyurun xanım, biz seçdirik. Mənim oğlum, mən İsmailədə yaşayıram. Mənim oğlum 9 il evləndirib, uşağı evladı olmayıb. Gəlinin uşağı olandan sonra onun anası məcbur boşatdırıb ki, mənim o qızıma ayrı ev verəsiz, sonra gələr yaşayar. Nə qədər eləmiş ki, verməyibdir. İndi düşüb bütünlərim, alimenti üstünə ki, bu qədər mənim oğlum da işləmir. Ancaq mən pensiyadan ödəyirəm. Mənim də imkanım yoxdur. Fəhlə adamda bir gün iş olur, 5 gün olmur. Mən onu nəyə ödəməliyəm, nətər eləməliyəm? Yaşaya bilmirik. Aydın məsələdir. Birincisi, şükürlər olsun Allaha, 9 ildən sonra evladınızın övladı olun, nənə olmuşsunuz. O ki, qaldı, övladınız bugün alimenti ödəyə bilmir. Tamamilə, yəni siz ana, nənə olaraq övladınızın yerini övlad ödəyirsiniz. Sizə alqışlar düşür, sizə biz alqışlayırıq. Amma sadəcə olaraq, oğlunuz işləyib öz övladını saxlasa, yəni bugün siz övladınıza görə məsuliyyət daşıyırsınız. Övladınızın belə deyək ki, övladına pensiya ödəyirsiniz. Yəni, əmək haqqınızdan gələndən paylaşırsınız. Amma yaxşı olardı, oğlunuz sizin yerinizə valideyn kimi düşünüb öz övladını saxlanması üçün hərəkət eləyərdi. O ki, qaldı, sizin 9 ildən sonra övladı, övlad əldə edən valideynin belə nigahın pozulması bizi üzür. Yəni, digər ekspresiyə üzür. Buyurun. Xanım yenə qeyd elədi ki, işsizlik işləmir və alimenti necə ödəyim sözündür. Nənə deyil, mən ödəyirəm. Nənə deyil, mən ödəyirəm. Üzr istəyirəm. Gün nə qədər məsuliyyət insandır bu. Nənə burada məsuliyyət daşıyır. Bizdə də var. Nənə ödəyir alimenti, ata ödəmir. Ata evladı saxlamaq məsuliyyətindən qaçır. Bu vecinin tələbinlə bağlı danışmaq istərdim. Yəni, biz artıq indiyənə qədər alimentin valideynlərinin tutulmasından danışırıq, amma yəni qanunvericilik yol verir ki, alimentin tutulması bacı və qardaşdan, həmçinin nənə və babadan tutulması mümkündür. Əgər 70 yaşına çatmayan şəxsin valideynlər baxmarsa, bu zaman demək, həmin 70 yaşına çatmayan şəxs bildiyimiz kimi qəyyumluq və himayə orqanlarının artıq nəzarətində olur və həmin orqanın iddiası məhkəməyə müraciəti əsasında alimentin tutulması nənə və babadan və eləcə də bacı və qardaşdan da mümkündür. Amma bir məsələni də demək istəyirəm, təəssüflər olsun ki, artıq studiyaya müraciət edən yəni ikinci vətəndaş, yəni alimentin ödənilməməsi ilə ödəmə. Oğlumu yerinə deyirəm. Başa yəni çalışır ki, belə deyək, oğlu aliment ödəməsin. Amma bu da yəni belə deyək, bugünkü gündə real bir vəziyyətdə həqiqətən də uşağına baxmaması
ataya məsuliyyətsizlik. Ən çox rast gəldiyimiz məsələdir bu məsələ. İndi bizə bəli, indi bizə ən çox müraciət olunur ki, bəs bu qədər aliment müəyyən olunubdur, məhkəmə qətnaməsi ilə mən bunu necə ödəyim? Birisi o nənə nəyə görə aliment ödəyir? Biri ki, oğlu tutacaqlar, 15 tutub həbs edəcəklər, ona görə ödəyir. İndi bir məsələni də deyim, diqqətinizə çatdırım. Yəni, söhbət burada nədən gedir? Bir, təkcə bu qanunvericiliklə müəyyən olunmuş aliment vəzifə kimi yox, bunu bir mənəvi borc kimi əgər valideynlər başa düşsə, təbii ki, buna heç alimentin ödənilməsi və yaxud da alimentin sazişi barəsində məsələlər də gündəmə gəlməz. Hər kəs yəni, uşağını böyüdüb tərbiyə etməklə yanaşır, eyni zamanda maddi vəziyyətini uşağını təmin eləmək də valideynlərin borcudur. Amma tamam, dedi ki, ev tələb eləyir, gəlin bizdən ev tələb eləyir. Burada görsənən odur ki, olmayan halətdə suyu istifadə də eləyir. Tələb eləyir, yəni imkan var ki, tələb eləyir. İmkan olmayan yerə tələb eləyə bilməz. Artıq burada qarşılıqlı məsələni qoyur xanım ki, əgər burada mən aliment ödəyirəmsə, o niyə ev tələb eləyir? Hər bir halda 9 ildən sonra doğulan uşağın qarşısında başa eləmək, Allaha şükür eləmək lazım. Bu oruçluq gəlir qarşıdan. Allaha daha çox dualar eləmək lazım ki, Allah 9 ildən sizə bir övlad verir. Yəni, o övladın xatirinə birləşib bir yerdə yaşamaq olar. Buyur, Körə xanım, siz demək istəyirsiniz? Geniş şəkildə izahləmək istəyirəm. Deməli, bugünkü gün qeyd elədik öncədəki bu işsizliklə bağlı. Deməli, qanunvericilikdə yetəri qədər deməli, bu iş aliment məsələsinə geniş yer ayrılıb və demək olar ki, heç bir boşluq yoxdur alimentlə bağlı. Sadəcə tətbiqi deməli, mərhələsinə gəldikdə burada ya icradan dolayısı, ya da şəxsin işsizəm və yaxud da gedib başqa biri ilə nigaha daxil olması ki, mən artıq ailə qurmuşam və mən öncəki, yəni əvvəlki nigahımdan olan övladıma baxa bilmirəm. Bunlar artıq üzürsüz, yəni üzürsüz səbəblər deyil. Çünki sən artıq ailə qurmusansa, deməli özündən başqa da bir və yaxud iki şəxsi də saxlamaq iqtidarındasan, deməli öncəki nikahdan olan uşağı da saxlaya bilərsən. Biz qanun vericilə verişi olaraq vətəndaşların ərzə və şikayətlərinin araşdırması ilə bağlı şəxsən mən özüm və komandamla əyalətlərdə, bölgələrdə oluruq. Biz bu yaxınlarda Lənkəran şəhərinə getmişdik. Hacıyev Osmanın şikayəti əsasında o qeyd edirik ki, 6-7 aydan artıqdır ki, bizim qanun vəsaitlə məhkəmə qətnaməsinin icrasından heç kəs maraqlanmır. Mən şəxsən özüm Lənkəran şəhərində oldum. İcra şöbəsinin rəisi Davud Ağayevlə görüşdüm. Mən Davud müəllimə buradan öz minnətdarımı bildirirəm. İşlə bağlı, işin araşdırması ilə bağlı, yəni icratda olan işlə bağlı özü, öz təşəbbüsü ilə maraqlandı və həqiqətən də bu 6-7 ay ərzində icra mərhələsində heç bir işin ortaya qoyulmadığı, yalnız sorğuların verir, cavabların gəlmədiyini aşkarladık. Davud müəllim bir icra məmuru kimi, icra şöbəsinin rəisi kimi söz verdi ki, qısa bir müddətdə bu məsələ qanuna müvafiq qayda araşdırılacaq. Tələbkarın tələbləri əsaslıdır, çünki qanun qanunvericilik məhkəmə qətnaməsi var. Eyni zamanda məcburi gətirməklə bağlı, ölkədən girişə çıxışa qadağaların qoyulması ilə bağlı, yəni inzibati prosedur qanunlar tətbiq olunacaq. Yəni mən buradan Davud müəllimə öz minnətdarlığımı bildirirəm. Düzdür, biz Davud müəllimlə əfsus olsun ki, az ünsiyyətdə olduq. Yəni mən bu müddət ərzində həqiqətən də icra şöbəsinin rəisinə fikirlərimi çatdım ki, qanun qoyulmuş məhkəmə qətnaməsi icra olunmalıdır. O da qeyd edir ki, bir yüzlərlə, minlərlə qətnamə var ki, biz çalışırıq qanun müvafiq qaydada icra olunsun. Eyni zamanda mən bu yaxınlarda Naxçıvan, Azərbaycanın bir parçası olan, gözəl ürəyi olan bir Naxçıvan Muxtar Respublikasında oldum. Naxçıvan Muxtar Respublikasında bir vətəndaşımızın iddia tələbinə əsasən mən orada nümayəndə kimi çıxış elədim Şəhər Rayon Məhkəməsində. Mən həqiqətən Naxçıvanda gördüklərimi və belə deyək, eşitdiklərimi, yox gördüklərimi mən tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm. Bugün ekologiya ilə bağlı Naxçıvan Muxtar Respublikasında inanın, elə bir vəziyyət yaranıb ki, şəhər başdan ayağa yaşılaşıb. Mənim çox xoşum gəldi. Yol qırağı bütün o ağaclarla bağlı, ağaclara qulluqla bağlı, yaşıllıqla bağlı. Mən orada gördüklərimi şəxsən orada işləyən hər bir insana, hər bir vətəndaşımıza qarşısında baş əyirəm və minnətdarımı bildirirəm. Eyni zamanda Ali Məclisin sədri Vasil Tarbov burada minnətdarımı bildirirəm ki, onun rəhbərliyi altında Naxçıvanda ekologiya ilə bağlı çox ciddi tədbirlər görür və icra olur və icra olmaq davam etdirir. Mən gələcək mövzularımızın birində ekologiya ilə bağlı, ağacların əkilməsi ilə bağlı, ağacların kəsilməsinə qarşı aparılan mübarizələr ilə bağlı, inzibati xətalar məcəlləsində olan əlavə və dəyişikliklərlə bağlı mən fikrimi aparacağam. Eyni zamanda bu Naxçıvan Muxtar Respublikasının Ekologiya Nazirliyinin gördüyü işlərin Azərbaycanın bütün bölgələrində nümunə kimi çəkilməsini mən tərəfindəyəm. Eyni zamanda biz qanun vericilə veriş olaraq buradan Ali Məclisin sədri Vasil Talıbova xahiş edirik ki, Ekologiya Nazirliyinin əməkdaşlarının bizim verişimizə gəlməsinə şərait yaradasınız. Eyni zamanda orada görülən işlər yaşıllıqlarla bağlı, digər Azərbaycan bütün bölgələrində aparılan işlərlə bağlı nümunəvi biz yəni görülən işin nümunəvinin tərəfində olacağıq. Telefon əlaqəmiz var. Zəhmət olsun, əlaqə saxlayın. Buyurun. Buyurun.
Alo? Buyurun xanım, eşidirsiniz. Alo? Buyurun xanım, Afət xanım, eşidir sizi. Alo? Buyurun xanım, efirdəsiniz, buyurun. Alo? Buyurun xanım, biz seçdirik. Alo, bu seçdirik xanım, buyurun. Hə, telefon əlaqəsi almadı. Buyurun. Mən danışmaq istəyirəm, məktəbə mən fürsətdən istifadə edib. Yəni, bugünkü gündə bildiyimiz kimi alimenti ödəməyən borcular da çoxdur. Bu məsələyə də, yəni həmişəki kimi, dövlət də nəzarət edir. Bildiyimiz kimi, demək, 15 noyabr 2011-ci il tarixədək mövcud olan cinayət məcəlləsində alimenti ödəməyən şəxslər cinayət məcəlləsinin 176-cı maddəsi ilə məsuliyyətə cəlb olunursa və orada 6 ayədək azadlıqdan məhrum etmə mövcud idisə, ondan sonra cinayət məcəlləsində dəyişikliklərə əsasən artıq bugün yəni aliment tələbi ilə bağlı məhkəmə qətnaməsi icra olunmarsa, bu zaman əvvəla demək, icra məmurunun tərtib etdiyi inzibati xəta haqqında protokola görə o 500 manatdan 1000 manata qədər cərimə və yaxud 30 günədək əvvəla inzibati qaydada həbs olunur. Və yenidən bu inzibati qaydada qərar çıxdıqdan sonra cavabdeh şəxsə müddət verilir və həmin müddət ərzində aliment borcu ödənilmərsə və məhkəmə qətnaməsinin icrasından cavabdeh şəxs qərəzli olaraq yayınarsa, bu zaman demək, cinayət məcəlləsinin 306.1-ci maddəsi ilə cinayət məsuliyyətə cəlb olunur. Burada da artıq 306.1 yəni bir alimentlə bağlı deyil. Ümumiyyətlə bütün qətnam, yəni Azərbaycan Respublikasının Azərbaycan Respublikası ərazisində qanuni qüvvəsi məhkəmə qətnaməsinin icrasına bağlı. Bu Kürxan xanım. İcrasına bağlı. Qanunda bir başa göstərir ki, icra hərəkətlərlə bağlı, icranın yəni bu hərəkətlərlə bağlı məsələlər yəni 2 ay ərzində yekunlaşmalıdır. Amma bu gün yəni bir ayda əlavə olaraq verilir ki, 3 ay 12-ci maddəsində, yəni könüllü müddəti, yəni 2 bəli, bəli, o aliment açıq hüquqdur. Çünki aliment yəni davamlı ödəniş olduğu üçün digər hörmətli tamaşaçılar, mən bir şey qeyd etmək istəyirəm. Aliment elə bir hüquqdur, 0-dan 18-ə qədər oynayan hüquqdur. Dəyişir. Məsələn, bu yaxınlarda bizim bir icraatımızda bir iş vardı. Orada əmək haqqı 1000 manata qədər, neft şirkətinin işidir, 1000 manata qədər əmək haqqı vardı. Sonra bu vəzifəsini dəyişdi, əmək haqqı biraz artdı. Biz ondan sonra məhkəmə müraciət etdik, əmək haqqıya görə, yəni artırılmasına biz nail ola bildik. Buyurun. Bu icra ilə bağlı, bəli, mən indi təəssüf ki, bu qeyd olundu ki, alimentin ödənilməməsinə ödənilmədiyi halda şəxsin barəsində, borçlunun barəsində cinayət işinin qaldırılması, məsuliyyətə cəlb olunması indi hal-hazırda təcrübədə bu tətbiq olunur. Özü geniş şəkildə var. Kamran xanım, mən bir hüquqşünas kimi bəzi hallarda bu inzibatı məsuliyyətlə bağlı, həbslərlə bağlı mən onların əleyhinəyəm. O uşaq yekəlif sabahsı hüquq mühafizə orqanları girəndə valideynlərdə artıq məhkumluq yaranacaq. Yəni bu da belə deyək ki, ailənin belə formalaşmasında. Bəli, məsələ burasındadır ki, bax, burada sanksiya ağırlaşdırılıbdır. Yəni, bu onu göstərir ki, yəni bu alimentin ödənilməsi, məhkəmə qərarlarının, hökm olsun, qərar olsun, qətnamələrinin icrasında problemlərin yaranması özünü göstərir ki, bu artıq burada da sanksiyada ağırlaşma halı nəzərdə tutulmuşdur. Hətta orada ikinci hissə var, vəzifəli şəxslərin məsuliyyətini müəyyən etmişdir. Vurğuladınız, düzdür, ümumiyyətlə mənim də hər bir şəxsin, yəni subyektiv fikrinə hörmətlə yanaşıram. Siz qeyd elədiniz ki, yəni istəməzdim ki, borcu şəxs cinayət məsuliyyətinə cəlb olunsun övladına görə. Amma cinayət məsuliyyətinə cəlb olunana qədər yəni uzun bir mərhələ var. Çünki ola bilər ki, cavabdeh əgər cinayət məsuliyyətinə cavabdeh əgər işləməzsə, onun müəyyən məşğulluq mərkəzində qeydiyyata düşəndən sonra ona təklif olunan işdən razılaşmazsa və yaxud məbləği ilə razılaşmazsa, bu zaman o cinayət məsuliyyətinə cəlb olunur. Amma son vaxtlarda düzdür, yəni aliment tələbi ilə bağlı məhkəmə qətnamələrinin icrasından da yayınan cavabdehlər çox təəssüflər olsun. Daşkəsən rayonundan bizə ərizə daxil olub. Mən əfsus olsun ki, poçtdan bugün götürmüşəm. Həmən ərizədə İbrahimov Cümşüd, Hümbət oğlu, eyni zamanda İbrahimov Tahir, Cümşüd oğlu. Bir gərək qaydada bizə ərizə ilə müraciət edir ki, 2011-ci də məhkəmə qətnaməsi var və məhkəmə qətnaməsi ilə əsasən zəbt olmuş torpağımızdan həmən tərəf çıxmır və icra olunmur. Ümumiyyətlə, məhkəmə qətnaməsinin icra edilməməsi ilə bağlı, Asım mənim. Həyat, yəni, bugün bilirsiniz ki, bu reallıqdır. Elə bir, yəni, bugün məhkəmə qətnamələri... Maddəsinin 4-cü bəndə qeyd olunur ki, qanun qüvvəsinin məhkəmə qətnaməsi Azərbaycan Respublikasında hamısı məcburidir. Məcburidir və məhkəmənin icra qəti şəkildə təmin olunmalıdır. Və bizim yerlərdə həmin icra məmurlarımız elə hallar, yəni bugünkü gündə hamımız bilirik ki, o icra, yəni məhkəmənin çıxartdığı qətnaməli yerlərdə icra olunmur, tam şəkildə icra olunmur və yaxud da icra olunur, qismən icra olunur.
Bu isə mən hesab edirəm ki, yerli icra haqlı narazı səbəb olur. Bəli, bu isə bugünkü gün dövlətimizə və dövlətçiliyimizə qarşı vətəndaşlarımızın haqlı narazıçılıqlarıdır. Bu isə yerli yerlərdə, yəni ədliyyə işçiləri, gərək məhkəmə icraçıları, yəni bunu bu barədə gərək ciddi şəkildə öz işlərində dövüşsün. Aydındır. Sumqayıt şəhərinin bir telefon zəngimiz var, Elçin bəy. Buyurun, Ararıq xanım, zəhmət olmasa saxlayın. Buyurun. Salam əleyküm. Salam əleyküm, buyurun. Qardaş, mən yəni Sumqayıt şəhərinə sizi narahat edirəm. Mən hər ay 250 manat, 200 manat arasında aliment ödəyirəm. Yəni icra yönəldiləndən bəri. Amma məhkəmə qətnaməsi əlimdə ola-ola hər bazar 6 saat uşağımı görə bilmirəm. Mənə uşağımı vermirlər. Bu nə dərəcədə uyğundur? Aydın. Gedirəm evə, qırğın, qiyamət, söz-söhbət, deyirlər ki, biz uşaq vermirik. Amma məndən aliment tələb, mən aliment ödəyirəm. Aydın, çox sağ ol Elçin müəllim. Ümumiyyətlə biz hüquqşünas olaraq digər hüquqşünaslarımız da yəni fikirlərini söyləyəcək. Ümumiyyətlə bu gün əfsus olsun ki, aliment tələb edən analar şüurlu şəkildə ünsiyyət hüququndan ataları məhrum edirlər. Bu hərəkətlə kimə nəyə sübut etməyə, hələ mənim öz icraatımda olan işlərlə bağlı kimə nəyə sübut etməyə çalışırlar, mən başa düşə bilmirəm. Bilirsiniz, bu övlad sizindir və o uşağın doğum haqqının şahadətində siz ata qrafası ata kimi göstərilmisiniz. Əgər siz bu gün aliment verirsinizsə, uşaqla ünsiyyət hüququnuzu məhdudlaşdırırsa, alimentin verməyə onun verməyə nə mənası qaldı? Bax, bax belə bax. İnsanlarımız bizim haqlı sualdır. Buyurun. Haqlı sualdır. Hüquqşünassınız. Cavablandırın. Haqlı buyurun. Sualdır. Bugün ən çox elə rast gəldiyimiz məsələlərdən biri də ondan ibarətdir ki, alimenti mən o vaxt verirəm ki, uşağı mənə göstərsin. Bax, gəlir vətəndaş, bizə yanaşır. Onun almaq istədiyi məsələ ondan ibarətdir ki, mən alimenti verməsəm və yaxud da ki, versəm, uşağı mənə göstərib göstərməməyə nə dərəcədə bu uyğundur? Bu, bilirsiniz, uşaqların tərbiyəsində yəni, valideynlərin... Yəni, burada şərt olmamalıdır. Alimentin verilməsində ümumiyyətlə ya ana və yaxud da ata... Yəni şərtlə aliment verməməlidir. Qaldı ki, görüş məsələsinə. Əgər o şərt vermir, deyir ki, mən atayam. Alimenti mənə ala bilirsiniz, ay icra məmurları. Mənim ünsiyyət hüququmu təşkil edə bilmirsiniz. Bu icra mərhələsində icraçıya yönəldiyi sualdır. Mən hesab edirəm ki, bu məhkəmədə də əgər o uşağı, əgər bunların arasında münaqişə başlayıbsa və bu məhkəmə müstəvisinə çıxıbsa, orada məhkəmədə həmin aliment müəyyənləyindən vaxt uşağın görüşünü də məhkəmə qaydasına və yaxud da sonradan məhkəmə qaydasına... Məhkəmə qətnaməsi var, ünsiyyətlə bağlı. Ünsiyyətini təşkil eləmirlər, anası gizlidir, uşağı mənə göstərmir. Amma icra mərhələsində icraçılar, icraçı məcbur ödətirirlər. Yenə də icra burada, üzr istəyirəm. Orada, mən çox istəyirəm. Orada birisiz, əgər orada uşaqla görüşə dair onun əlində məhkəmə qətnaməsi varsa, qətnamə varsa, ona görə o cavab deyildi. Ana cavab deyildi burada. Alimentin ödəlməsinə görə ata burada təbii ki cavab deyildi. Hər kəs özünə cavab deyilini yerinə yetirməlidir. Qanunvericilik göstərir ki, əgər məhkəmə qətnaməsi varsa, uşağın görüşməsi ilə bağlı atanın, o bunu yayındırırsa, əgər bu qətnaməni icra eləmirsə, məhkəmə həmin o tələbkarın ərizəsi ilə həmin uşağı alıb, orada göstərilib qanunvericilik dəqiq. Alıb, yəni atıya verə bilər. Yəni belə bir orada maddə var. Söhbət onu biz indi ona... Aliment uşaqların maddi borçlarını ödəmək üçün, amma orada ana nə üçün fikirləşmir ki, mən uşağıma psixoloji travma vururam. Bəs o da ananın alimenti olmalıdır. Uşağını, evladını öz münaqişəsinə, öz əsəbinə qurban etməməlidir. Axı onu sevdiyi kimi atasını da sevir. Əfsus olsun bizim xanımlarımız. Mən keçən verilişlərdə də vurmuşam ki, bəzi hallarda bizim xanımlarımız şəxsi intiqam almaq üçün, atadan intiqam almaq üçün mən bunu etdim, mən bunu edərək davam edirəm və aliment alıram sizə. Gələcək bax. Əgər həqiqətən ana uşağını atası ilə görüşməyə imkan vermirsə, qətnaməni icrasından boyun qaçırırsa, təbii ki o müraciət eləməlidir. Məhkəmə icraçılarına müraciət eləməlidir bu barədə ki o uşağın görüşlənməsi üçün ödəməyəndə məhkəməyə sövq yəni bunu əlaqələndirmək yəni mən aliment məsuliyyətə çox istəyirəm yox əlaqələndirməyin hərəkətsizliyindən həmin şəxslər inzibati və məhkəmə qaydasında şikayət edə bilərlər. Buyurun Heyətlə siz ümumiyyətlə burada biz indi belə deyək də hamımız xanımı günahlandırırıq. Xanım görüşü xeyr xanım müəllimin sualı belədir. Mənim əlimdə qətnamə var, qətnamənin ünsiyyətlə bağlı aydın, icrası məhdudlaşdırılır. Çünki bizə milyonlar insanlar qulaq asır, bəzi insanlar var ki, hal-hazırda əlində qətnamə var, icra mərhələsini gözləyir. Bizim deyəcəyimiz söz və mərhələsi olacaq. Aydın da biz ümumiyyətlə bu suala cavab vermək üçün konkret, yəni o işlə tanış olmalıyıq və görüş niyə təmin olunmur, o araşdırılmalıdır. Ola bilər ki, borclu şəxs,
yaşadığı yerde olmasın. Ola bilər ki, borcu şəxs onda icra yerinə gəlməsin. Onda icazə verirsinizmi? Lala xanım sizin nömrənizi həmin bəyə versin. Uşaqla ünsiyyət məsələsini öhdənizə götürün. Heç bir problem yoxdur. Onda Lala xanım, həmin bizim o şikayətçinin əlaqə saxlayın, zəhmət olmasa, Heyrət müəllimin nömrəsini verin. Gələn verilişlərimizin birində, yəni bir neçə vaxtdan sonra Heyrət müəllim nəticəni burada elan eləyər. Olar mı? Həmçinin orada bir psixoloji bir məqam var. Mənim təcrübəmdə olubdur. Uşaqla, yəni valideynin görüşməsinə, uşaq özü artıq dəfələrlə valideyn görüşməyə cəhd eləsə də, uşağın özü görüşmək istəməyibdir valideynlə. Görüşmək istəmir. Hətta icraçı... Nakəmlə xanım, xanım saxlayır yanında, bütün gündə atasının əleyhinə təbliğat aparır. Olmazı sözlərin deyir, olmazı ifadələrin işlədir. Uşaq da atasını görəndə elə bilir ki, el sözlər danışar, bir kutuda pişik görür. Olmaz belə şeylər. Uşağı tram ilə böyütmək var. Lala xanım, çox köşə vurur. Uşağı tram ilə böyütmək, bu vətəndaşdır. O artıq o məsələlər məhkəmə qətnaməsi çıxana qədər, yəni uşaqla görüş, alimenti, artıq o ailədə o mühit yetişibdir. Yəni o qədər bu ərəvat deyək ki, bu ayrılana qədər, bu məsələlər o qədər ərəvat arasında nifrət formalaşıb ki. Afət xanım, Bakı şəhərinə zəng edib, buyurun. Afət xanım, buyurun, biz seçdirik. Narahat edirəm. Bugünkü mövzumuz elə bir mövzusu ki, hamı seçin, əlaqə saxlasın. Məni maraqlandıran bir dənə suala sizdən cavab almaq istəyirəm. Daha doğrusu, bilmək istəyirəm ki, necə bu qanunlarda bəzən qadınlar çoxsu, mən özüm bilərəkdən görürüm ki, qadınların çoxsu aliment xatirinə ailədən boşanırlar. Elə qadınlar var ki, hətta onların hər şeyi də var. Ailə də onu, oğlan da onu yaxşı saxlamaq istəyirlər. Evlatları ilə yaxşı münasibətdə olmaq istəyir. Yaxşı yaşamaq istəyir. Ancaq görürsən ki, qadınlar yaxşı yaşamaq xatirinə ailəni, necə deyirlər, alimentə qurban verirlər. Bu nə dərəcədə düzgündür? Axı bu qanun, mənə belə gəlir ki, bu qanun biraz yaxşı deyil. Yox, mən sizin sualınızı başa düşünmədim. Bəzən qadınlar özləri buna yol verirlər. Aydındır. O xanım deyir ki... Yox, üzr istəyirəm, biz efirdir, bizim efirimizin özünün gözəllikləri var, biz qanun və icra verişirik, biz konkret hallara və faqlara əsasən biz fikir mübahisə aparırıq. O ki, qaldı, üzr istəyirəm, çox üzr istəyirəm, biz ailə qurur, ailənin dağılması ilə bağlı kimin nə formada fikri və onu biz açıqlamırıq. Bizim verişimizin amprosondan ibarət ki, vətəndaşlarımız ərzə və şikayətlərini araşdıraq, dəyəri ekspertə dəvətə, qanun qüvvəsizləmiş məhkəmə qətnaməsi icrası ilə bağlı biz fikir mübahisə aparırıq. Buyurun, Könül xanım. Biz hesab etmədik ki, yəqin ki, həm fikir olar ekspertlərdə məmləki ki, kimsə aliment almaq xatirinə ailəsi də... Zatən biz o suala fərqli yanaşdıq, ümumiyyətlə, siz qanun verici baxımına danışın. Bəli, valideynlər, uşaqların valideynlərlə, hətta xaricdə yaşayan valideynlərlə, eyni zamanda nənə, baba və digər qohumları ilə ünsiyyət saxlamaq, deməli, hüququ var. Aydındır. Asmən, buyurun. Mən istəyirəm toxunan bu... Deməli, alimentin artırılması ilə bağlı məsələyə. Çünki praktikada mənim başıma belə bir neçə dəfə belə işin icraatı olubdur. İcraatım olub, başqa nəzərinizlə bağlı. İcraatımda belə işlər olubdur. Ona görə çox belə, yəni burada bir balaca izah vermək istəyirəm. Deyək ki, aliment təyin olunub 5 il bundan qabaq. Bəli, 108 manat vardı, 97 manat, 80 manat vardı. 55 manat, 57 manat aliment olan vaxtı olubdur. 5 ildə ana uşağı saxlayır və bugünkü günün tələbi artıq o 55 manatdan uşağın heç bir təminatını edə bilmir. Siz deyirsiniz ki, günləri əlində 50-60 manat olan qətlanlarla bağlı. Üzr istəyirəm, burada bir şey var. Onun həyat yoldaşı, keçmiş həyat yoldaşı artıq əvvəl alırdısa 150 manat, bu gün alır 500 manat. Fərq bundadır. Və burada artıq onun uşağının saxlanması üçün bu halda alimentin artırılması ilə bağlı müraciət edə bilər. Ümumiyyətlə, ailə məcələsində, ümumiyyətlə, belə deyək də, ailə məcələsinin 12-ci maddəsi, 112-ci maddəsi bu münasibətdə tənzimlidir. Orada imperativ normadır. Artırılma, azalma, şərtləri və faqları və əsasları olmalıdır. Eyni zamanda sazişinə bax. Buyurun, Kamil xanım. O nəzərdə tutulmur ki, məsələn, əmək haqqı artıb, yaşayış minimumu artıb, təkcə ona görə deyil. Burada tələbatla bağlı və ya da ki, borçlunun, ya da ki, tələbkarın maddi vəziyyəti ilə bağlı əlaqədar olaraq bu müraciətlər ola bilər. Yəni, o demək deyil ki, yaşayış minimumu artıb, ya da ki, cavab deyil. Bəli, maddi durumu ilə bağlı. Heyrət müəllim, sizə soruşmaq. Nəzərə alınaraq artırla, azadla və ya da tamamilə azad olması barəsində Hansı halda, siz ən çox baxıram, fikir verirəm, milyonlar insanlar da sizi seyredir, qanunverici baxımından daha çox istinad edirsiniz. Ümumiyyətlə, hansı halda aliment ödəməkdə imtina olunur?
Yani təcrübənizdə belə bir şeylə rast gəlmisiniz? Qanunvericiliyi nə deyir? Ödənilməsindən imtina ya iddiaçı şəxsin azad olmalı. Ya iddiaçı şəxsin imtina başqa üsuldur. Ya iddiaçı şəxsin razılığı olmalıdır. Bir halda belə ola bilər ki, yəni iddiaçı şəxs gəlsin, əgər saziş bağlayıbsa, demək həmin notariat qaydada sazişin ləğv olması ilə bağlı təkrar müraciət etsin və yaxud da məhkəmə qətnaməsi mövcuddursa, əgər icra prosesindədirsə, iddiaçı şəxs icra şöbəsinə ərizə ilə müraciət edib, tələbindən imtina etmək hüququ var və bu zamanda bildiyimiz kimi icra haqqında qanun 20-ci məddəsinə müvafiq olaraq artıq həmin sözü gedən məhkəmə qətnaməsinin icrasına xitam verilir. Amma digər halda isə birbaşa olaraq, yəni alimentdən demək imtina səhv eləmirəmsə, yəni imtina deyirsiz. Yəni cavabdeh şəxs alimentdən heç vaxt imtina edə bilməz. Hətta qanunvericilikdə də belə deyək ki, tələbindən imtina edə bilər, bəli, aliment tələbindən imtina edə bilər. İddiaçı şəxs. İddiaçı yox. İddiaçı da aliment ödəməsi imtina edə bilər. Hansı hallarda? Bu artıq yenim ki, birinci olaraq cavabdehlə razılığa gəldiyi halda onu belə şərh eləmək olamaq ki, hörmətli tamaşaçılarımız da, bizi də seyrən insanlarımız da bir mənalı şəkildə bizim deyəcəyimiz sözlə bağlı. Yəni, ola bilsin ki, niyyət pozulan zaman hər hansı bir dəyəri əşyanı digər tərəfin adına keçirməklə bütün aliment ödənməsindən azad olunsun. Yəni, belə, bunu Könül xanım. Ola da bilə, məsələn, 18 yaşına çatana dək, yəni, ola bilər ki, belə deyək. Məsələn, bugünkü 136 manatın hesablarda, məsələn, elədi 20.000 manat, məsəl üçün. Ödədik, amma asıb yələ bir yaxşı ifadə işlədik ki, zaman-zaman aliment dəyişir. Məsələn, 2 ildən sonra ola bilək ki, 200 manat oldu bəlkə alimentin məbləği. Buyurun. Burada artıq sabit pul məbləğindən söhbət gedir. Bu da 78-ci Ailə Məcəlləsinin 78-ci maddəsidir və burada sabit pul məbləğinin yəni müntəzəm olaraq ödənilməsi, birisi ki, sabit pul məbləğinin müntəzəm və deməli bir dəfəlik ödənilməklə və əmlaka yönəldilməsi. Baxımdan, yəni aliment ödənilə bilər. Bir şəxs istəyir ki, yəni əmlakı verir, yəni qarşı tərəfə. Başımız əmlak, 100 min, 50 min civarında olan bir əmlakı keçirir xanımın adına. Və aylıq ona ödəniləcək məbləğdən azad olunur. Bu zamanda özü istəyirəm, həmin ödənilməsi də bu. Yəni nələrə yönəldilə bilər? Yox, yönəlmə demirəm. Razılaşa gəl ki, mən bu əmlakı verirəm. Sən məndən aliment istəmirəm. Tələbkar da imtina edir. Tələbkar da imtina edir. Bir hal var, bəzi valideynlər, yəni bəzi valideynlər, yenə də qeyd edirəm, çünki Azərbaycanda bugünkü gün vaxtı-vaxtında alimentini ödəyən valideynlər də çoxdur və qəsdən mən alimenti ödəməyim, məni deməli valideynlik hüququndan məhrum etsinlər ki, mən artıq alimentdən azad olum. Bu hal yəni ki, mümkün deyil, çünki valideynlik hüquqlarının məhrum edilməsi onu bir valideyn kimi uşağını saxlaması, aliment ödənilməsi məsuliyyətindən deməli, azad etmir. Ümumiyyətlə, Leyla Cəmal, qələm əhli, duyğulu insan, ətrafınızda insanlar var, sizin oxucularınız var. Ümumiyyətlə, qadınlarımız uşaqları həyat yoldaşından gizlətməklə, uşaqlar daha çox travma yaşayır, yoxsa atası travma daha çox yaşayır? Uşaqlar. Buyurun. Uşaqlar, mütləq uşaqlar çox böyük psixoloji travma yaşayırlar. Nəticədə elə onların özləri də gələcəkdə bir ailə boşayan bir şeyə çevrilmiş olurlar. Çünki o təbiətdə böyüyürlər, onların mənəvi haqları tapdanır. Uşaq qanmır, uşaq başa düşmür niyə atasını, nə deməkdir, atanı görməmək, niyə görə bilmirəm mən. Öz düşüncə, Allah mütləq şəkildə valideynlə görüşdürülməlidir. Bəli? Efer vasitəsi sizin milyondan görürsünüz. Həmən analar nə buyurursunuz? Həmən analara onu buyururam ki, 18 yaşında çatana qədərdir bu davalar. Toyda qabaq-qabağa qudalar maxsına oynayırdılar. Toydan sonra başda bu hallar. Öz hisslərinə, öz şəxsi münaqişələrinin zəminində uşaqlarını travma verməsinlər. Nəzərə alsınlar ki, 18 yaşında olar özləri üstəqil insan olacaq. Yəni, bugün siz hesab edirsiniz ki, bu Azərbaycanda mümkündürmü? Azərbaycan xanımın düşüncəsi ilə 3 xanım var. O, mümkündürmü ümumiyyətlə? Kəmal xanım. Atanı uşaqdan görüşünü məhrum etməklə bağlı, qadın psixologiyası, bir qadın kimi, vəkil hüquqşünas kimi yox, bir ana kimi. Bu ana əgər uşağını atasından görüşməyə qadağan edirsə, buna maneçilik yaradırsa, bu gələcəkdə öz üçün problem yaradır. O uşaq üçün problem yaratmır. Gələcəkdə artıq uşaq böyüyərkən, o balaca vaxtı olanda... Çox faiz suallar çıxacaq ortaya. Bəli, balaca vaxtı olanda ana fikirləşir ki, mən bunu böyüdürəm, nə var burada? Amma uşaq böyüdükcə, onun problemləri böyüdükcə. O istəsə də, istəməsə də,
ata mütləq o uşağın üzərində o özünü göstərməlidir. Ata olmalıdır uşağın yanında. Könül xanım, siz bir atanın xanım kimi düşünürsünüz? Kürtiyası olmalıdır. Yəni, qadın psixologisi mənə daha çox yetərlidir. Yəni, belə fikirləşirəm ki, ata yəni, sağlam, normal düşüncəli bir insansa, yəni burada atada qanunvericilikdə də var ki, narkomaniya... Telefon zəngimiz var. Biz Sara xanımdır. Buyurun, Lara xanım, mənə qasarın zəhmət olmasa. Buyurun, Sara xanım, biz sizi işləyirik, buyurun. Salam, Əşbər müəllim. Salam, mələküm, xoş görürsünüz. Əşbər müəllim, mənim atam, analığım var. Atam 91-ci ildə rəhmətə gedibdir. O xanımla nikahı var. İndi mən, varis bir dənə mənəm. O xanımdan uşağı yoxdur. İndi mən bilmək istəyirəm ki, o evdə mənə bir pay, o nəsə bir şey çatır. Ümumiyyətlə, biz digər verişlərdə, verimizdə də hər zaman bu vərəsəllə və qanunca vərəsəllə bağlı biz verişlər qoymuşuq. Yaqın siz bizi seyr eləmişsiniz. Siz atanızın qanunca vərəsəsiniz. Vərəsəllin qəbulu ilə bağlı, eyni zamanda miras əmlakı bölüşdürülməsi ilə bağlı siz ərazi üzrə notariat kontoruna müraciət etməlisiniz zamanında və notariat kontoruna atanından qalan mirasın kütləsini biz müəyyən olunmalıdır və bundan sonra sizin dediyiniz analığınız deyirsiniz və yaxud da atanızın sizdən sonra varisi olub-olması barədə bu məhkəmə predmenti ola bilər. Amma sadəcə olaraq siz qanunca vərəsə olduğunuzu sübut edin, aidiyyət sənədləri yığın notariat kontoruna, atanızdan qalmış miras əmlakın həmən notarisa ərazidə notarisa verin və notaris araşdırma aparsın, sizə şəhadətnamə versin. Belə olan halda, mübahisə doğurduğu halda, əgər notaris sizə imtina versə, bunu ümumi məhkəbə müraciət etməklə siz vərəsəli hüququ haqqında şəhadətnaməni ala bilərsiniz. Buyurun. Uşaqla bağlı fikirlərimi söyləmək istərdim. Mən xanımlar gözəl fikirlər söylədilər. Mən onu da əlavə etmək istərdim ki, yəni atalarımız da belə bir söz deyib ki, həqiqətən də uşaq evinin güzgüsüdür. Yəni biz bu güzgüləri, yəni bugünkü gündə bəzi hallarda başımızın üstündə saxlayırıq, bəzi hallarda isə ayaq altında qalır. Bu da təəssüflər olsun ki, uşaqdan bugünkü gündə demək, valideynlər bir-birinə silah kimi istifadə edirlər. Amma yəni, bu da yol verilməzdir, həqiqətən də təəssüflər olsun. Bir məsələni də deyim ki, Könül xanım bayaq məsuliyyətlə bağlı gözəl fikirlər söylədi. Hətta biz bayaq bir neçə dəqiqə bundan qabaq cavabdeh şəxsin cinayət məsuliyyətinə cəlb olunmasıyla bağlı hansı addımların atılacağından danışdıq. Mənim təcrübəmdə belə bir hala rast gəlmişəm ki, cavabdeh şəxs məhkəmə qətnaməsini icra etməkdiyinə görə, yəni söhbət aliment tələbindən bağlı gedir, azadlıqdan müəyyən müddətdə azadlıqdan məhrum edilib və bu azadlıq məhrum etmə müddəti bitdikdən sonra azadlığa çıxıb və sonradan yenidən ödəmir. Amma buradan da yəni, səslənmək istərdim ki, fürsətdən də istifadə edib demək istərdim ki, ümumiyyətlə, aliment ödənilməsi yəni, davamlı olduğu üçün yəni, burada yenidən cinayət məsuliyyəti məsələsi var. Əksinə, ikinci dəfə həmin cinayət məsuliyyəti daha ağırlaşdırıcı olur. Ən çox gülünç doğuran hallar, bu yaxınlarda mənim bir yaxın yoldaş var, mən onun əlaqə yaratdım onun. Deyir, bizim qonşumuzda bir yoldaş var, aliment ödəmədən görə həbsə düşüb. Həbsdə deyir ki, buna deyirlər ki, siz nə üçünsünüz burada? Bu olur da, tutarlarla söhbətlər olur, məhbslarla söhbətlər olur. Deyir, mən aliment ödəməmişim. Deyir, sən yəni, o zirviyə çatmışsan, sən öz evladını aliment ödəməyib ki, əbrə üçünsün. Buyurun, Könül xanım. Dediniz kimi, deməli, Ailə Məcəlləsinin 100-cü maddəsi bu alimentin deməli, alınması müddətinin tətbiqi ilə bağlıdır ki, burada aliment bildiyimiz kimi məhkəməyə müraciət edildiyi vaxtdan yəni, alınması hesablanır və hüquq yaranır və burada əgər deməli, şəxsin təqsiri üzündən, təqsirinə görə həmin aliment ödənilmirsə, artıq orada 3 il müddət tətbiq olunur ki, həmin borclar deməli, yığılıb qalan illər ərzindəki həmin borclar 3 il müddətinə tətbiq olunur. Amma Ailə Məcəlləsinin 106-cı maddəsinin əsasəndə deməli, həmin o deməli, məhkəmə deməli, alimenti ödəməyən şəxsin deməli, ailə vəziyyətini və digər məsələləri nəzərə alaraq o 3 il müddətin yuxarı və aşağı həddini də gözləyə bilər. Aydın. Ümumiyyətlə, aliment yəni, bizim vaxtımıza, bizə vaxtımız yəni, bir azalır, bizə ayrılan vaxt başlatmaz durədir. Siz ekspertlərin fikirlərini öyrənməsi. Ümumiyyətlə, Leyla xanım, ümumiyyətlə, aliment ödəməyən insanları həyatda nə gözləyə bilər? Buyurun. Aliment ödəməyən insan... Kişiləri həyatda nə gözləyə bilər? Yəni, sizin üçüncələrinizi mən öyrənməsi. Özünə nə gözləyir? Bəli, bəli. Hə?
Yani hüquqi cəhətdən demirəm. Bir evladının məsuliyyətini daşıya bilməyən ata nə gözləyə bilər ki? Heç. Aydındır. Aslan. Ən uğursuz insan hesab eləyə bilərəm o insanı ki, yəni əgər evladına qarşı o qədər laqeyd olan bir insan cəmiyyətdə hansı yeri tutacaq? Bax, maraqlıdır. Könül xanım, buyurun. Alimət ödəməyən valideynləri ümumiyyətlə qanun baxımından nə gözləyir, mənəvi baxımından nə gözləyir? Bayaq da sözüm yarım çıx qaldı, bir şey demək istəyirdim ki, o uşağı göstərməyə, valideynə göstərməyən o xanımlarla, o uşağın və deməli həmin deməli valideynin də hüquqlarını bir növ tapdalamış olur. Yəni burada baxsaq ki, yəni uşaq valideynlə görüşmədikdə və hansı travmalar onu gözləyir? Yəni əgər valideyn sağlam əqidəli və uşağın tərbiyəsində, eyni zamanda əqidəsində bir mənfi ona bir təsir göstərməyəcəksə, nədən uşaq valideyni ilə özbaşına görüşə bilməsin? Baxın, ümumiyyətlə yəni belə deyək ki, hüquqi baxımından aliment ödəməyən valideynlər nə gözləyir? Aliment ödəməyən valideynləri təbii ki, qanunvericiliklə nəzərdə tutulmuş hallar ən sonunda cinayət məsuliyyəti nəzərdə tutulur. Bu cinayət məsuliyyəti artıq onun barəsində cinayət məsuliyyəti tətbiq edilmədən həmin valideynlər öz uşaqları qarşısında mənəvi borc olaraq bunu yerinə yetirməlidirlər. Hesab edirəm ki. Mən demək, aliment ödəməyən şəxsin, yəni hüquqi tərəfdən hansı məsuliyyətə cəlb olunmasını daha dəqiq demək istərdim. Burada söhbət bayaq qeyd etdiyimiz kimi Cinayət Məcəlləsinin 306-cı maddəsi ilə müvafiq qanunu qüvvəyə minmiş məhkəmə qətnaməsini, hökmünü, qərarını, əmrini qərəzli olaraq icra etməmə və yaxud manislik törədən şəxsləri 1000 manatdan 3000 manatədə cərimə, demək 320 saatdan 480 saatədək ictimai işlər, 2 ayədək islah işləri və yaxud 3 ilədək azadlıqdan məhrum etmə cəzası gözləyir. Ümumiyyətlə, mən hər bir ekspertimizə qısa və konkret lakonik cavab gözləyirəm və istəyirəm ki, subyektiv fikrinizi mənə söyləsin. Şuuru şəkildə uşağı atadan gizlədən analara görüş hüququnu məhdudlaşdırır. Buyurun, buradan başlayalım. Demək, suala konkret cavab vermək istərdim. Ana fikirləşməli ki, gələcəkdə o uşağa bu addımına görə hansı cavab verəcəyini indidən mən hesab edirəm ki, insanlar bu başa düşən tərsdə demək lazımdır. Mən analara demək istəyirəm ki, uşaqlar anadan daha çox atadan tərbiyə görürlər. Aydındır. Kəmrə xanım. Uşaqları hüquqlardan məhrum etməsinlər və uşaq hər iki valideynlə ünsiyyətdə olsun. Mən hesab edirəm ki, hər iki valideyn eyni məsuliyyəti daşıdığı üçün ananın da ixtiyarı yoxdur ki, uşağı atadan və yaxud da ki, anadan bir-birinə nəsə onları görüşlərinə mani törətsinlər. Buyurun, gözəl yazarımız, sizin deyəcəyiniz söz. Yəni, ictimaiyyətin nümayəndəsisiniz. Yəni, bu analara, bu efir vasitəsilə uşağı atadan gizlədib əldən nə edəcək? Bax, buyurun, bu günlər efirdə bizə yetərincə şərait yaradı sizlərə. Əlbəyə qeyd etdiyim kimi, cəmiyyətə yararsız bir evlat böyüyür əldə. Ondan başqa heç bir şey. Yəni, agresiv özü uşağın psixologiya travma olacaq. Əlbəttə, travma alır mühkəm şəkildə. Töv yarımçıq olur uşaq. Aydındır. Sizə hər birinizə fərdi qaydada öz minnətlərimi bildirirəm. Vaxtınızı ayırıb bizə qoşulduğunuz üçün. Dünya TV kanalında qanun və cəza verişində alimətlərlə bağlı, alimətin azaldılması ilə bağlı, alimətin artırılması ilə bağlı, eyni zamanda bağlanan sazişlərin tərəflər arasında götürülən hüquq vəzifələri icra edilməməsi ilə bağlı yaranan hüquq münasibətlərlə biz başvurduq, söhbət elədik. Hörmət tamaşaçılar, qanun və cəza verişi olaraq biz hər bir zaman vətəndaşlarımızın yanındayıq. Qabaqdan çox gözəl 11 ayın sultanı Ramazan bayramı gəlir. Xalqımıza, millətimizə düşərli olsun. Hər bir oruç tutanları təbrik edirəm. Eyni zamanda Lara xanım, bizim baş redaktorumuz məlumat verir ki, efirə yüzlərlə insanlar zəng edir. Əfsus, onları da qoşa bilmədik vaxt baxımından. Biz hər bir daxil olan zəngləri qəbul etdiməyəcək onların çox-çox üzr istəyirik. Amma sadəcə ekspertlərimiz yetərincə büyünləri bizə qoşulan zənglərin suallarını cavablandırdıq. Hörmət tamaşaçılar, biz qanun və cəza verişi Azərbaycan məmləkətində, Azərbaycan ərazisində hər bir insanların yanındayıq. Qanun qüvvəsinə almış məhkəmə qətnaməsinin icrası ilə bağlı, icra mərhələsində yaşanan problemlərlə bağlı, onların çözülməsi ilə bağlı bizə daxil olun ərzilər. Sumqayıt şəhərində yerləşən Dünya TV kanalının qanun və cəza verişinə müraciət edə bilərsiniz. Biz dəyərli ekspertlərimizdən biz onları araşdıracağıq. Mən yenə də bu sualıma qoşuluram və mən vurğulamaq istəyirəm ki, Ramazan bayramı gəlir. Hər bir müsəlmanı təbrik edirəm. Bütün dünyada yaşayan müsəlmanın xeyir duası bizim dövlətimizin bu ucalan bayramımızda olsun. Millətimizə, xalqımıza bu Ramazan bayramında can sağlığı, xoşbaxlıq arzulayıram. Uzun ömürlü olsun. Sağ olun, hörmətli tamaşaçılar. Allah dövlətimizi və xalqımızı qorusun. Gələn görüşlərə qədər.
ve icra.